Üç tərəfli sazişin imzalanmasından sonra Ermənistan və Rusiya kütləvi informasiya vasitələri durmadan ərazidə qeyri-qanuni şəkildə məskunlaşan ermənilərin geri dönüşündən yazırdı. Dinç sakinlərin Qarabağa qayıdışı adı ilə tirajlanan xəbərlər Azərbaycan tərəfini narahat etmir. Çünki onlar ya evlərini satıb gedəcək, ya da Azərbaycan idarəçiliyi altında yaşayacaqlar. Unikalor xəbər verir ki, bu dəfə də ermənilərin Qarabağı tərk etməsinin yeni görüntüləri əks olunub. Həm də onlar evlərini sataraq bir daha geri dönməmək üzrə Azərbaycan torpaqlarını tərk edirlər. Ermənistanın Listam, Fulham kimi daşınmaz əmlak saytları, eləcə də ixtisaslaşmış Facebook sayfələrinin monitoringinə əsasən müəyyən olunub ki, cari ilin 3-cü rübünə olan vəziyyətə görə Xan kəndində 114, Xocavənd şəhərində isə 64 yaşayış yeri satışa çıxarılıb. Xankəndində evlərin kvadrat metrinə görə orta qiymət 600-650, Xocavənddə isə 600-800 dollar arasında dəyişir.